Rayonunun Lahıç qəsəbəsində Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinə əsr olunan folklor, milli kimlik kontekstində beynəlxalq elmi konferans keçirilib. Tədbir iştirakçıları əvvəlcə Lahıcın tarixini əks etdirən sənətkarlıq nümunələri ilə tanış olub, qəsəbə folklor qrupunun çıxışını izləyiblər. Azərbaycan Xalq Cümhuriyyətinin qısa müddət fəaliyyəti dövrünün Azərbaycan tarixində yeri və rolundan danışılıb. Belə ki, müsəlman şərqində ilk parlamentli demokratik respublika olan Cümhuriyyət çox mühüm dövlətçilik tədbirləri keçirib. Azərbaycan dilini dövlət dili elan edib, ölkənin milli sərhədlərini müəyyənləşdirib, rəsmi dövlət bayrağını qəbul edib. Çıxış edənlər tariximizin xüsusi səhifəsi olan Cümhuriyyət dövrünün tədqiqində belə birgə layihənin əhəmiyyətini yüksək qiymətləndiriblər. 4 bölmədən ibarət böyük bir konferans keçirildi. Həmin konferansın ayrı-ayrı bölmələrində dediyim kimi müxtəlif aspektlərdə mövzular müzakirə olundu və deyim ki, bu konferansın ən gözəl cəhətlərindən biri ondan ibarətdir ki, burada yalnız Azərbaycan alimləri yox, Azərbaycan mütəxəssisləri yox, dünyanın ayrı-ayrı ölkələrindən gəlmiş mütəxəssislər də iştirak elədilər. Onlar da bizim istiqlaliyyət günümüzlə əlaqədar, bayramımızla əlaqədar və cümhuriyyətimizin 100 illiyi ilə əlaqədar öz sözlərini dedilər. Qeyd olundu ki, Lahıç qəsəbəsi ucqarda yerləşsə də, həmişə cümhuriyyət qurucularının diqqətində olub. Burada zəngin folklor irsi qorunur. İsmayıllı da bizdə bilik evi fəaliyyət göstərir artıq uzun bir müddətdir ki və bu bilik evinin də fəaliyyətinə yeni bir nəfəs verilmiş olacaq biz. Çünki düşünürük ki, biz yeni bir mərhələdə, növbəti mərhələdə bilik evinin xətti ilə məhz İsmayıllı rayonunda, xüsusilə də Lahıç qəsəbəsində folklor nümunələrinin toplanması, onların araşdırılması institut tərəfindən, folklor institut tərəfindən və dərc edilməsi ilə bağlı müəyyən addımlar ataq. Tədbir Azərbaycan Milli Elmlər Akademiyası Folklor İnstitutu Prezident yanında Bilik Fondunun birgə təşkilatçılığı ilə reallaşıb. Azərbaycan Milli Elmlər Akademiyası Folklor İnstitutunun təşəbbüsü ilə İctimai Televiziyanın Carçı Film Studiyasında beynəlxalq elmi konferans və bu qədim qəsəbənin folklor irsinə dair film hazırlanır. Leyla Sultanova, Rasim İslamov, Bəxtiyar Atayev, Carçı İsmayıllı.